Bu güzel torunuzu aileni gezin, seyirimizin güzel oğlu Şirxan kardeş oğlu Zengeçin təbrik edir. Şirxan var ol, canın sağ olsun, inşallah kasetiye bakacak. Ben de bütün Elmur obamın bu güzel değerli müzikçilerin adından, atanın adından çok sağ ol deyirəm, zengin, her zaman toy yaşana güzel günler. Ayları kirveler ben xahiş edirəm, burada siz, Seymur kirve. Seymur kirve burada siz, ben xahiş edirəm, yaxın gelsin. Ömür gün yoldaşı olmasına bir gel. Seymur kirve, xahiş olur, burada siz bir dikkat edin, çünkü onun da hakkı var. Təbrik eləmək, rəqs eləmək, burada yoksa onda, onlardan sonra işli gəlmir, Azərbaycandan gələn, İzrail'dan gələn gözəl insanlar, gözəl qardaşlarımızı dəvət eləyəcəyik. Başda Cuma, qardaşımız olmaq. Qədəmlərin qardaşım, hər zaman toya şana gözəl günləri və gedəndə bu gözəl toyumuzun av havasına salamlarımızı çatdırarsınız orada olan dəyərli Azərbaycanlarımıza. Var olasın, hər zaman qədəmləriniz toya nişana gözəl günlər olsun. Görək. Kirveler burada mı lanım? Gelirler olur mu? Gülüm Ramazım, gelirler mi? He, yaxşı. Buyur kardeşim. Ve burada bir kardeşim de var. Bir kardeşim anınızı karşı edin. Sizinle bir gelelim. Bu toya parmak masalasını Elbette bu kirmelerin bir borcu var. Herkesin öz hayatı var. Burada bu insanın kümeyi de yaralı. Ben de demek istedim ki ben de şadam. Belə şadlık geçti. Bu cümleden kendime ben o dilde diyeceğim. Yerinde gördüğümde hakikaten bizim milletin de birliği var, bizim milletin de gayreti var, bizim milletin de şadlığı var. Zemi Dubar ve Medinat İsrail. Ola haberim, tüm işi makin otu. Zemi iş bakar şimdi. Zemi makinim otu. Kol mişi şuma atı ve kol mişi rayı otu. Nurzela git. Ne yapılıyor, konuşuyor, bir şey benim bildiğim sosyal devam, zaten olsun. Bunu ne var? İşte kahve, bu gece de kahvem, bu gece de kahvem, bu gece по-русски, я могу говорить не по-русски, и кто понимает это дело просто прошло достойно, и, честно говоря, я рад быть. Не имеет значения, это Габал, это Балакян, это Азербайджан, это для меня родина. Это для меня друзья, это для меня родные. Мы каждый, где остановимся, там выбираем место. В этом месте, значит, моей сестре тоже есть место. Она рад. И мы присоединились сегодня, и для нее радость. В том числе я хочу видеть таких музыкантов. Серьезно, эти музыканты достойны. Они всех, тех, которые все подходили к ним, их не было бы, не остановили, не отменили. Спасибо вам. Я думаю, ваши люди в Израиле, может быть, там, я рад.
теперь я скажу по-азербайджански тоже. Это тоже. Настяжным. Чем пожелаем мы? Чем пожелаем мы? Kim gelip Balakən'den burada, Azərbaycandan gelip buranın bir kurum gelesinde ben hamısını gömer seni. Kim kulağı pisleşirirse kulağını açın. Hele görmür. Çok sağ olun. Ben de isteyem. Kardeş sağ olun. Ha. Kardeşimin sağ olun. Ha. Hamının kardeşi var, gidelim Murat. Kardeşime göre bir güzel aks istiyorum. Rahmet eylesin. Allah bu dünyasını versin. Qəbri nurla dolsun. Bizim Cabrail kardeşimizin yakın bir dostu olan bizim kardeşimiz var burada. Onu da biz özümüze bir kardeş bilirik. Fərqi yoktur bizim için. Qabalda oldu, yaxın Balakanda oldu. O da bizim bir yakınımızdır. Bizim Cabrail kardeşimizin yadigardır. Mən elə bilirəm. Mən şəxsən bir malı elə təqdim edildi. Mən bir qardaşlar rəqsi ilə inşallah bir rəqsi ilə baş istəyirəm. İmkan varsa. Ola, gözəl bir qardaş. Thank you.
Alias Haşim Sultan. Bəkir harada daşı Bəkir? Bu gözəl planımızın necə başlanğıcı olan kimi yekunu da var. Allah mübarək eləsin. Çox gözəl, möhtəşəm bir toy keçdi. Toy sahibləri üzümüz al olsun. Qohumlar əzizlər. İndi isə gözəl bir vaqzalı ilə bəyimiz gəlimizi yola salam. Allah'tan xoşbəxtlik, uzun ömür sana sağlam. Qardaşlar, xoşbəxt olun. Canınız sağ olsun. Almışlar, bəyimizi gəlmiş, bir gözəl almışlar başlayıram. Thank you.